Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azal Ermənistan üzərindən uçuşlara başladı. Azaldan verilən məlumata görə bu adım Azərbaycanın regionda nəqliyyat kommunikasiyalarının açılmasına qəti hazır olduğunu nümayiş etdirir və bütün sərhəd dövlətlərin maraqlarına cavab verir. Bakı-Naxçıvan-Bakı reysinin marşrutunun dəyişməsi həmçinin bu istiqamət üzrə uçuş vaxtının və uçuş zamanı yanacaq sərfiyyatının azalmasına gətirib çıxaracaq. Beləliklə, Azal bu reysi yerinə yetirərkən Ermənistan və İran üzərindən keçən dəhlizlər daxil olmaqla bütün mövcud hava dəhlizlərindən istifadə edə bilər deyə Azaldan bildirilib. Azərbaycanda 28 may müstəqillik günü və 18 oktyabr müstəqilliyin bərpası günü hər il bayram kimi qeyd ediləcək. Bu məsələ müstəqillik günü haqda Milli Məclisin müzakirəsinə təqdim edilmiş qanun layihəsində əksini tapıb. İndiyə qədər Azərbaycanda 28 may Respublika günü kimi qeyd edilirdi. Qəbul olmuş yeni qanun layihəsinə əsasən isə artıq 28 may Respublika günü deyil, müstəqillik günü kimi qeyd ediləcək. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin Baş İstintak İdarəsinin rəisi General-Mayor Mövlan Şıxəliyevin Novxanı kəndində olan bağ evlərinin üzərinə məhkəmə qərarı ilə həbs qoyulub. Söhbət Binəqədi rayonu Novxanı kəndində gedən 686 ünvanında yerləşən 214 kvadratlıq sahəsi olan daşınmaz əmlakdan, eyni zamanda Novxanı kəndində 685 V ünvanında yerləşən sahəsi 1087,7 kvadrat metrlik olan daşınmaz əmlakdan gedir. Məlumata görə bu əmlakların ümumi qiyməti 5 milyon manata yaxındır. Cinayət işi üzrə 32 iş adamı zərər çəkmiş şəxs qismində tanınıb. İddialara görə bu iki əmlak satılarsa zərər çəkmişləri dəymiş ziyanın ödənilməsi mümkün olar. Bugün Rusiyada rəsmi səfərdə olan İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyan Sergey Lavrovla görüşdən sonra birgə briefing keçiriblər. Briefingdə İranın Xarici İşlər Naziri Cənubi Qafqazda onları narahat edən məsələləri Rusiyalı həmkarı ilə müzakirə etdiyini deyib və əlavə edib ki, İranın qonşuları onların regionun çəkilənməsinə və inkişafına istiqamətlənən siyasətini pozitiv qarşılayacaq. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov isə briefingdə 3+3 formatını müzakirə etdiklərini bildirib. Sergey Lavrov deyib ki, onlar görüşdə 3+3 formatının yaradılmasının təşəbbüsünü müzakirə ediblər və İranlı dostları məsələni pozitiv qarşılayıb. Lavrov oxşar münasibəti Azərbaycan və Türkiyədə də müşahidə etdiyini bildirib. Erməni həmkarları ilə isə hələ ki, iş davam edir deyə Lavrov bildirib. Onun sözlərinə görə Gürcüstan da bu mexanizmdə özünün əsaslı maraqlarını görə bilər. Bu arada yaxın günlərdə Rusiya və İran prezidentlərinin də görüşü olacaq. Bu barədə ilə briefingdə İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyan məlumat verib. Dünəndən bütün Rusiya, Rusiya Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları və Rusiya Federal Həbsxana Xidmətinin gözətçiləri tərəfindən məhbuslara qarşı tətbiq etdikləri işgəncə və təcavüz görüntüləri ilə çalxalanır. Rusiya xəbər saytlarının yazdığına görə, görüntülər Rusiyanın Saratov, Belqrad və Kamçatka həbsxanalarında çəkilib. Kadrlarda həbsxana işçiləri məhbusları çubuqla döyür, bəzilərinin isə işgəncə alətləri ilə zorladığı görülür. İşgəncə görüntülərinin isə kim tərəfindən və ya kimlər tərəfindən paylaşıldığı isə hələ ki məlum deyil. Və
sonda oktyabrın 7-sini olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava dəyişkən bulutlu olacaq. Əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-13, gündüz 15-17 dərəcə isti. Bakıda gecə 11-13, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütununa 773 mm civə sütununa dək yüksələcək, nisbi rütubət 60% olacaq. Azərbaycanın rayonlarında dara bir yağış yağacaq. Gecə bəzi yerlərdə leysan xarakterli olacaq. Dağlıq ərazilərdə qar yağacaq ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-13, gündüz 14-18 dərəcə isti. Dağlarda gecə 0-5, gündüz 5-9 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.